Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnət. Türkiyəli aktrisa Fatma Girik vəfat edib. Axşamaz xəbər verir ki, döş qəfəsi infeksiyasına yoluxduğu üçün 5 gün xəstəxanada müalicə olunan aktrisanın həyatını xilas etmək mümkün olmayıb. O, 79 yaşında bugün dünyasını dəyişib. Qeyd edək ki, aktrisa bir neçə il əvvəl but və beynindən əməliyyat olunub. Həmin əməliyyatdan sonra onun səhhətində ciddi problemlər yaranıb. Fatma buna görə 20 ildir yaşadığı burnundan İstanbula qayıdıb və müalicələr alıb Allah rəhmət eləsin. Amin, amin.